Videonun sonunda kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Koronavirus infeksiyasının kütləvi yayılmasının qarşısını almaq məqsədi ilə Bakı şəhərində polis və daxili qoşunlar, hərbi qulluqçular tərəfindən fasiləsiz gücləndirilmiş nəzarət profilaktik tədbirlər davam etdirilir. Bakı şəhər başpolisi idarəsindən bravda.az-ə verilən məlumata görə, yaşayış yerini icazəsiz tərk edən şəxslərlə profilaktik söhbətlər aparılır. Mövcud sanitar gigiyenik tələblər izlənir. Dikkatə çatdırılır ki, hər bir şəxs tətbiq olunan qaydalara Nazirlər Kabinetinin qərarı ilə təsdiq ediləncə koronavirusun profilaktikasına dair metodiki göstərləşlərə əməl etməlidir. Göstərləşlərə əməl etməyən şəxslər barəsində İzbati xətalar məcəlləsinin müvafiq maddəsi ilə cərimə protokolu tərtib edilir.